hazırda siz izləyiciləriniz 9 sentyabr 2020-ci tarixdə biz Beyləqan rayonunun Yuxarı Kəbili kəndindəyik. Burada Yuxarı Kəbili-də yəni həmin belə deyək üç şəhidimiz var. Tapdıqov Cabibib Səlim oğlu 94-cü ildə şəhid olub. Əliyev Pərviz Həsənov oğlu 93-cü ildə şəhid olub. Quliyev Arzuman Məhəmməd oğlu 94-cü ildə şəhid olub. Yəni çox sağ olsun ki Çant bələdiyyəsi belə gözəl yəni abidəni qoruyub saxlayıb. Şəhidlər heç vaxt ölmür, şəhidlər. Bulacılarda qalır. Vətən uğrunda canını fəda verən şəhidlərimizə, cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm, yaxınlarına Allahdan səbir diləyirəm.